Bakıda intiharın qarşısı alınıb. Dialog TV-nin Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verdiyi xəbərə görə, böhran vəziyyətlərində idarəetmə mərkəzinə daxil olmuş məlumata əsasən, Bakı şəhərinin Nərmanov rayonunda bir nəfər qadın az yaşlı uşağı ilə birlikdə intihar etmək istəyini nümayiş etdirib. Xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Görülən tədbirlər nəticəsində intihar cəhdinin qarşısı alınıb.